Naxçıvanın qədim tarixi abidələri arasında Culfa rayonunun Xanəgah kəndində yerləşən Əlinçəçək Xanəgahının özünə məxsus yeri var. Xanəgah dağın döşündə kiçik bir meydançada yerləşir. Bir çox önəmli tarixi hadisələrin şahidi olmuş bu abidə orta əsrlərə aid memarlıq kompleksidir. Əlinçəçək Xanəgah kompleksinin əsasını böyük alim Ulu Qutluq Lala bəyin tikdirdiyi kvadrat şəklində olan türbə təşkil edir. Bu qədim kompleksdən dövrümüzə Xanağa türbəsi, məscid, naməlum abidənin sütunları və başqa bir tikilinin xarabalıqları qalıb. Türbənin kitabəsində buranın memar Xacə Cəmaləddin tərəfindən inşa edildiyi qeyd olunsa da, inşa tarixini göstərən hissə dağıldığından nə vaxt tikildiyini dəqiq müəyyənləşdirmək mümkün olmayıb. Üslub xüsusiyyətlərinə görə türbənin 12-ci əsrin sonu 13-cü əsrin əvvəllərində inşa edildiyi ehtimal olunur. Hürufilik təliminin banisi Fəzullah Nəyimi 1394-cü ildə Əlincədə faciəli surətdə qətli yetirildikdən sonra müridləri onun cənazəsini gətirib burada dəfn ediblər. Hürufilik təriqətinin banisi İmadəddin Nəsiminin müəllimi olan Şeyx Fəzlullah Nəyimi məhz bu məkanda dəfn olunub. Hazırda onun dəfn olunduğu məkan həm muzey, həm də məscid kimi istifadə olunur. Məqbərənin səthi daşdan, daxili isə kərpicdən hörülüb. Sonradan dağılmaması üçün həmin hissiyə daşdan üst çəkilib. Xanəgah uzun müddət orada fəaliyyət göstərən dərvişlərin yaşayış, ibadət və zikir yeri olub. 2004-cü ildə əsaslı təmir olunan kompleks hazırda yerli əhalinin ziyarətgah yeri kimi istifadə olunur.